İdarəçi, İctimai Fəal bütün Şirvan şəhəri tüsü basıb 7-si sentyabr axşam saat 7-yə 10 dəqiqə qalıb. Bax, o tutub yanır. Bax, hər də tüsüyə baxın, illətə baxın, babına bax. Bir adam bir dənə şəhərin rəhbərindən yoxdur. Kim buna nəzarət edir? Tüsüyə dumana bax, buna bax. Bunların plakatına bax. Görürlərdir, bir abrısı plakat. Bu plakatın ehtiyacı yoxdur. Bunu söylemək lazım. Ona bax. Yanır. Düz desə saat yanır. Bir dənə bax. Bu yanır. Bu yanır. Bu yanır. Gör nə gündə yanır dost, dumana bax. Yaxşı ki, Səliyan tərəfə gedirib, o şey, şəhərin içinə geçsəz, heç ki, hamı boğlar. Lan buna bax, gör bir yapısılığa bax. Kim nəzarət eləməlidir? Hani bu 9 hektarlı poligona kim baxır? Hani buranın içiləri? Hani, buna bax, gör nə tər yanır, gör nə tər yanır. Ay, hörmətli Muxtar baba, babayı, ay, canab nazir, bax, gör, ay, hörmətli canab prezident, ay, İlli Məclisin sədri, ay bu kamural, cənab, hani buranın icra hakimiyyəti, hani onun nümayəndələri, hani onun mavinləri, kim gəlib baxama, millət necə taraz olunsun, nə üçün var, bu dəhşət var. Bay, mən gəlmişəm bura, qatı idarəsi 91 ildən ulu öndəri deyilə yaşayan ki, gəlmişəm, babur çəkin, bay, çəkirəm, buna bax, buna bax, bax, yalanın diyanı, kim yandırır, nə yandırır, bunu elə bir, başqa planetdən gəlib yandırırlar, qardaş bunu, nə deməkdir bu? 2 aydan çoxdur gecə gündüz bura yanır. Gəlir pazarını söndürür, gecən kimi 1 saatdan sonra yenə yanır. Tədbir görən yoxdur. Bir dənə hanı bu kampozun müdiri? Hanı kampozun müdiri? Haradadır bu Azər? Kimdir onun arxasında da? Dumana bax, dumanı. 100 min əhali qalıb başsızda qardaş. Yoxdur buranın yersi. Cənab prezident, tədbir gör də, cənab prezident. Bunun hanı bunun rəhbərçiləri? Hanı bunun Şirvanın birinci icra başçısı? Haradadır o? Hanı onun mavili Orxan? Haradadır o? Hani o birsiler, heç kimin kefinə dön. Hamı öz kefindədir. Nəyə lazımdır, buna bax, buna bax, buna bax.